Yaxşı, keçə əsas məsələ. Nə qədər istəyirsən? Səhərə qədər 500 manat. Niyə belə baha? Aa, nə baha deyək? Mən 2017-ci ildə best model seçilmişəm. Ay qız, sən 1.50 boyun var, sən necə model seçilə bilərsən? Başqalar necə model olur? Məndə elə. Yaxşı, problem yoxdur. 15 minə həll eləyərik. Nə? 15 min? 15 min çox deyil, Rasim müəllim. Nəyə çoxdur? Rasim, 50 minin nəyə çoxdur? Başqası olsa, bu məsələni 80 minə həll eləyər. Mən sənə hələ danışlıqdan 50 min deyirəm. Sən özün də bilsən ki, bu sferada nə qədər pul fırlanır.